Rayon İcra Hakimiyyətinin başçısı Tahir Kərimov tədbir iştirakçılarını bayram münasibəti ilə təbrik edib. Tədbirdə müstəqillik illərində ölkəmizin və saylanın inkişafına qısa nəzər salınıb. Cümhuriyyət dövründən başlanan müstəqilliyimizin tarixi milli geyimli məktəblərin hazırladıqları müxtəlif kompozisiyalarla təqdim edilib. Müstəqilliyimizə müasir Azərbaycanın memarı Heydər Əliyevə, onun siyasi kursunu uğurla davam etdirən Prezident İlham Əliyevə əsr edilən şeirlər maraqla qarşılanıb. İdmançıların nümunəvi çıxışları musiqi məktəbi şagirdlərinin ifaları bayram əhval-ruhiyyəsini daha da artırıb. Saatlıda Azərbaycan Xalq Cümhuriyyəti